Əsas məsələ bundan ibarətdir ki, Britaniya qərara gəlib ki, birbaşa olaraq Ukrayna məsələsini tam olaraq dəstək olsun. Bu Boris Johnson dönəmində belə idi və hal-hazırda Rişi Sunakın dövründə də bu belədir. Bu xətt dəyişmir və Britaniya birbaşa olaraq regiondan Rusiyanın, Şərqi Avropadan Rusiyanın neytrallaşdırılmasına çalışır. Bu birbaşa olaraq həm Britaniyanın, həm ABŞ-ın müttəfiqlərinə aiddir. Çünki eyni zamanda Baltikyanı ölkələr təhlükə altındadır, Polşa təhlükə altındadır və birbaşa olaraq Ukrayna əgər çökərsə, Ukraynanın işğalı baş verərsə, Rusiya Şərqi Avropaya sərhəddə olacaq. Bunu nə Avropalılar istəyir, bunu da nə Britaniya istəyir. ABŞ-ın hal-hazırda gücü çatmadığına görə çox güman ki, bu məsələləri deleqasiya eləyib Avropa İttifaqı və Britaniya. Əgər nəzərə alsaq ki, bu 10 illik müqavilə bağlanıb və bundan əlavə olaraq da İsveç öz hərbi potensialını, hərbi sənaye kompleksini inkişaf elətdirməyə başlayır. Hal-hazırda 155 millimetrlik deməli artilleriya mərmiləri İsveç birbaşa olaraq Ukraynaya göndərəcək zavoddan birbaşa olaraq. Bu deməkdir ki, Rusiyaya yardım, üzr istəyirəm, Ukraynaya yardım səngiməyəcək, Rusiyayla mübarizə davam edəcək.